Bir de agah ediyor gizule Ağaran vəxti de batar qane Boyanar dəstə dəstə məktəldə Tökülər sinəyə şəhidana Alar ta kəsük baş cidadə görsən Sözdən keçim iki tərcih eyləşim Hey gidin mənim Xəcalət çəhmə hər yerdə eyləşibdən bir halə ziyarət çap Ay deməli dərdi olan imam zaman buyurar Gerifdar olan zaman çətin zamanız olan da Əmmən Zeynəbin da mənindən yapışdı Xanım Zeynəb bu gecə bu məclisə bir nəzər elə xanım Başıva dolandım ay Zeynəb Xanım, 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 xanım Mən Zeynəbəm Allah, hara getdim qərəbaşda Bu qarəni Allah aparım mən hara başda Ölsəm də bu niski ürəyimdən çıxa heyhat Bazarı dolandı Bacı qardaş yara başda Yaralı Hüseynim layılay Canəm, canəm Mən ölüm qəşə bağırı bu gəciyə Ta kəsik başıcı da görsəndik Dinməyən Zeynəb onda dilləndi Gördü qardaş yüzündə qanlı ki Qızışıb şirizən qəzəbləndi Od düşüb məğzə ustu xanindən Alışıb yandı bəndidən bəndi Vırdı bilməm nə vəxtə məhmilə baş İki ruhim bilindi peyvə Belə baxdı yaralı başa dedi Hüseyn Şəhid olubsan, əsir olmuşam Əli Əkbərin, Əli Əsqərin Quran yolunda veribsən Məndə iki dənə balamı sənə nökər Sən yolunda cəhada yolladın Şəhid oldular bura kimin bərabər qəmma Hüseynin sabidə gül Sənin andın yaralı Zeynəbin başı zalim Neylədi bir ya Hüseyn dedi Başını vurdu məhmilə Analar va Muhammedə dedilər Balalar eyvəyə əmmə səslədilər Baxdı baxdı Hüseyn Gənə hər zülmə səbredib dözərəm Zərgərəm ağrəfə əyar zərəm Kufəlilər tanıram qohər qiran qədri Özüm əhl bəsirət nəzərəm Mənə bax mən ölüm Neyzədə bir bəhali qohər var Gözümü qiymət istə söz dözərəm Mən başın yolunda ömr uzuni Tikan üstə əyax yalın gəzərəm Sən daşlar yaşqım ilə isladaram Yadə söz moşdiləm bunu bəzərəm Annının qanini məharət ilə Qətrə bə qətrə zülfümə düzərəm Kuvvəlilər Axın verəsiz bir gecə o baş mənə Aləm olsa mənimki Əli üzər aləm Əyləşdim yerə kəlməyə duayə mən Məllik olsaydı əgərək kufiyan ban faq Sizlərə qardaşımı bir ləhzə verməzdim qonaq Evi dağılanlar sinəyə zəhra hara Mətbəxara Yaralı qardaşım